edirəm. Mən bu ölkədə, yaşayan ölkədə öz anamı məzara qoymuşam, məzara. Öz anamı hospitala gətirib əməliyyat eləmək yerinə məzara qoymuşam. Bunu cənab prezident ən ali kürsüdə əyləş, ən ali kürsüyə malik yeganə ali baş komandan cənab prezidentdir. Bütün insanların təhlükəsizliyindən, bütün insanların rifahı, səhiyyəsi şəxsən cənab prezident məsuldur. Bunlarla mən artıq iftira ilə, artıq başqa bir şeylərlə olmur. Artıq bu şeylər baş vermir. Kanalımıza müraciət edən Teymur Quliyev Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi qarşısında təkadamlıq etiraz aksiyası keçirib. O bildirir ki, anası illərlə bir neçə xəstəlikdən əziyyət çəkib, ölümünə bir neçə ay qalandan sonra ona 50-lik müavinət təyin edilib. Lakin vətəndaş tələb edir ki, anasının aylıq müavinəti xəstəlik qeydiyyatına düşdüyü tarixdən verilməlidir. Təfərrüatlar video reportajda. Adım Teymur Quliyev. Bura biz işıqlandırmaqda məqsəd odur ki, 3 il Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi ilə bağlı sorğu göndərdik. Demək, sorğu nədən ibarətdir? Mən elə bu məsələni işıqlandırmaq üçün biraz əvvəldən danışmaq istəyirəm. Bu bizim məlum məsələdə biz prokurorluq qarşısında bir dəfə məsələni işıqlandırmışıq. Xəstə əlil qrup, birinci qrup anlamı burada illərlə əlilliyin vermədilər. Cəhd edilən Naxçıvan qeydiyyatındadır, cəhd edilərlə vermədilər. Neçə ildən sonra əlillik verdi, biz sahil məlum sağ olsun. 3 ay cəvi müavinət aldı, xəstə rəhmətə getdi. Rəhmətə də getməyi bilirsiniz da necə də. İndi Naxçıvanda baş verən xəst, həkimə etirazım, iradıma görə qanı müalicə olunmadan əməliyyata salmaq üzrə məndən qol, ölüm kağıdına qol çəkməyim üzrə onunla da bağlı 3000 manat pul istəməyim üzrə etiraz elədi. Polis şöbəsinə düşdüm. Ondan sonra məhkəmə işimlə bağlı borca yönəldirildi, mənə cəzalandırdım. Mən anamı bura gətirmək, hospitalda əməliyyat eləmək yerinə gətirdim, məzara qoydum. İndi məsələ bundadır ki, biz pandemiya dövründə indi burada primitivləşdirirlər ki, 190 bağlı gəlir, nəmnə ilə bağlı gəlir. Bu məsələ 190 bağlı deyil. Bu məsələ o əlil insanın illərlə, aylarla pulun verilməməyi, əlilliyin verilməməyi, 10 minlərlə pul eləyir. Bunu aylara bölər. Bu anağızdan gedir söhbət. Anamdan gedir söhbət. Yəni mən bu sualları cənab prezidentə də sual ünvanlayacağam ki, mən haram vətəndaşıyam, onu da deyəcəm yavaş-yavaş ki, bu məsələləri ardınca. Pandemiya dövrüdür, borcun xərcin içində olan adam, mərasim, xəstəxanadan çıxan adam, yəni bütün borclar yığılıb qalıb, bütün hamısı bir vətəndaşın üstündə, 4 ilə qədər də mən işsizəm. İşlə bağlı, işsizlə bağlı qeydiyyata düşüldü. Dedilər ki, 190-la bağlı dövlət dəstəyi var, onunla bağlı işsiz olan şəxslərə yardımlar olunur. Biz də işsiz qeydiyyata keçdiyimiz üçün 190 bağlı məlumat gəldi ki, siz bu kateqoriya aid deyirsiniz, az təminatlı kateqoriya. Bunun insan baxmayın da, həmin çətin vaxtda evə qatmırsan, evdən söylə buraxmırsan, özüm də borc ödəyirəm deyək ki, indi deyilənlər belədir, aliment ödənişi. Mən evdə oturam, bunu siz düşürsə bunu niyə vermirsiniz, düşmürsə niyə əsaslandırmırsınız? Götürdüm, bir sorğu göndərdim. Hələ 3 il bundan qabaq. Xahiş edirəm, bunu əsaslandırın. Mən hansı kateqoriya aidəm? Aliqarxam, kasıbam, yəni nəyə, hansı kateqoriyadayım da? O sualı, o sorğuya indiyə qədər cavab ala bilmirəm. Hələ azmış kimi məni yönləndirdilər ki, get filan yerə iş verədi, get filan yerə, nə bilim, belə olacaq. 3 ildir məni o tərəf, bu tərəf şütətdirdilər bu adamlar. İndi qanuni çərçivədə işsizliklə bağlı dəfələrlə müraciət elədiklərim, göndərişlər üzrə getmişəm, atqazlar gəlir. Aeroporta gəl göndərdilər ki, iş var, getdim oradan. Bir də burada iş nə qədər, burada nəyə gəlirsiniz? Dost xidmətinə, burada aidiyyatı üzrə Cəmaləddin müəllimlə görüşmüşəm, məşğulluq xidməti üzrə. Ondan sonra Mustafa müəllimlə görüşmüşəm. Cəmaləddin müəllim görüşəndən sonra CV hazırlatdıq, göndərdik dost xidmətinə, bəs siz işə düzəldək, sizin kimin insanlar bizə lazımdır, işləyək, belə. Oradan da atqaz getdilər, səbəbini də demədilər ki, nədir səbəb. Məsələ bundadır ki, mən Cəmaləddin müəllimlə də görüşdüm, Mustafa müəllimlə də görüşdüm. Mustafa müəllim yüngül var idi, təhdid elədi, sağ olsun ki, cavan oğlansan belə. Sonra Anar müəllimlə görüşdüm. Onların qəbul keçirdik. Anar müəllim dedi, qardaşımın deyirəm, sizlə bağlı bizim qərəzimiz yoxdur. Mən də 3 il müraciət, sorğu və müraciət üzərindən bu məsələni nə inanmışam və məntiqi sonluq nədir? Mən səhv müraciət və qanunsuz müraciət eləmişəm. Yaxınlaşsınlar, desinlər ki, ispat eləsinlər ki, mən qanunsuz müraciət edirəm. Sizin də bura gəlməyinizə, mən çox sağ olun ki, eşitdiniz məni gəldi. Yaxınlaşıram, 7 dəfə polis bölməsinə çağırıblar, 2 dəfə polis bölməsinə aparmışam. Girirəm içəri deyil, içkili gəlmişsən. Təhqir eləmişsən, o dünən də bura yaxınlaşdım, hansı ki, ərzə yazmışdım, cənab, əslində, Mr. Sahil müəllim deməliyi, o pisdir Sahil müəllimdir, inciməsinlər məndən heç kim.
O Mr. Sahil müəllim olsaydı, bir əlin insanın pulunu bu qədər yeyib, üstündən onun övladına qarşı mərasim pulunu, 300 manat mərasim pulunu bizə aylarla vermirdilər o. Yəni mən bu şeyləri... Yas mərasimi. Mən bu şeylərin mənəvi tərəfindən maddiyat da bizi üzür də söküb, bitirib. Bu öz başınalı olmaz. Bunu cənab prezident də görməlidir. Bu nəzarət bir mexanizması yaratmalıdır burada. Bizi necədir? Mən içəri girməyə, valla buna gəlib içəri girməyə görə deməmişəm. Nə deyirlər? Bunu aidiyyatı üzrə. Cənab prezident bu işlərinə maraqlansın. Vəziyyət pisdir. Cəmaatın vəziyyəti pisdir. Millətin vəziyyəti pisdir. Pis vəziyyətdədir. 600 manat pul borç iddiasını attılar ortaya. Onun iki mislini dövlət Sahil müəllim verməyib mənə. Hansı ki ona görə mən anamı hospitala gətirib mən əməliyyat eləməyə vəzinə gətirdim, qoydum məzara. Onu indi iki qatını vermirlər. Bunu mənə düşən bir şeydir. Vətəndaş olaraq mənə düşən bir şeydir. İki qatını verməlidir. Niyə ver? 3 ildir vermirdin. Nə eləmək? Kim öldürməli idi kimsə? Bu nə haqq hesab? Bu nə davranışdır?